Yaxın zamanlarda paytaxtda və bölgələrdə sosial evlərin tikintisi gözlənilir. Layihə çərçivəsində mənzillər uzunmüddətli faizsiz kreditlə satılacaq. İlkin məlumatlara görə əsasən 1-2 otaqlı mənzillər tikiləcək. Aylıq ödənişin isə 80-150 manat arasında olacağı deyilir. Görəsən bölgə sakinləri sosial evlərin hansı şərtlərlə verilməsini istəyirlər? Məncə sosial evlərin verilməsi şərti kasıblara da uyğun olmalıdır. Sadələşdirilmiş şərtlərlə kredit faizi az olsun, kredit hesablanması az olsun, kasıblara uyğun dərəcədə olsun ki, ödəniş qabiliyyəti olsun. Yəni sonradan heç bir problem yaranmasın. İlkin faiz dərəcələri az olsun. Məsəl üçün bunların kvadratları da az ola bilər. Bunun üçün də sadələşmiş şərtlərdən istifadə etmək lazımdır ki, ölkədə kasıb dərəcə tamamilə azalsın, hər bir vətəndaş öz evi ilə təmin olunsun. Aylıq ödənişin cüzi miqdarda olsa, məsəl üçün, əmək haqqını nəzərə alaraq ödənilməsi daha məqsədə uyğundur. Ailəyə gələn gəlirin yarı faizini ödənilməsi olsa, məncə daha uyğun olar. Mən hal-hazırda aylıq ödəyib 250-300 manat arasında ödəyib bu evlərə sahiblənmək iqtidarındayım. Kredit müddəti 5 ildən 6 ilə kimi və yaxud da daha çox ola bilər. Yəni ödəniş qabiliyyətinə görə bölünməsi daha sərfəli olar. Orta hesabla hər ailədə 4 nəfər, 5 nəfər üzv olur. Bunun üçün də məncə 2 otaqlı, 3 otaqlı evlər daha səmərəli olar. İndiki gənclərə əsas bu evlərin verilməsi uzun müddətli kreditlə olsa lap yaxşı olar. Faizi az olsa yenə də yaxşı olar yəqin ki. Bu gənclərə, imkansızlara, ev seçkilərə bu şəraiti yaradılarsa, bu kredit alınarsa, bu evlər tikilərsə, hamısı yerləşərsə, bu Allahın da altında yaşadır. Amma bu verdiyi kreditin uzun müddəti, onlar heç olmasa aşağıca 15-20 illik. Ayda da ki, minimumlu bir 120-130 manat tutmaq şərti ilə ki, bu da dolansın. 130-120 manata mən razılaşım ki, gənclər bunu ödəyə də bilər və yaxşı da onlar yaşaya da bilər. Çox gözəldir. Əgər 2 oğlan varsa, 2 qız varsa, aydın məsələdir, heç olmasa gəlir 5 otaq olsun gərək ki, bu qızlar addən yaşaya bilsin, o şəhərdən bu valideyn varlar. Bəli, minimal mən götürüm 5 otaqlı. Ailənin sayına görə, ümumiyyətlə var ki, bir qız, bir oğlan var, ola bilər ki, 2 otaq bir qoxuna da bəs edə bilər. Elə olsun, ailənin sayı ki, yuxarı qalxın qədər otaqların da sayı artırmalıdır. Bu da baxır bunun ödəməsinə də köməkdə. Bu addımlar atılıbsa, bu evlər tikiləcəksə, verəcəksə xalqa, ondan sonra uzun müddətli kredit, ayda 120-130 manat veriləcəksə, heç bunun bir xeyri, müsbəti var ki, mənfisi yoxdur. Çox gözəl addımdır. Maksimum hədd, yəni ödəniş, aylıq 150 manat, ən yüksək hədd ki, bu ailəsini də saxlaya bilsin. Yəni uzun müddətli kredit də düzgün deyil, yəni 20 il çoxdur. Ən də o çox hədd 10 il. Yəni, çünki bugündən sabaha kimin nə başına gələcək, o bilinmir. Onun da ki, lap 20 il də qoysa, onun straxovkası olmalıdır. Sığorta tərəfindən sığortalanmalıdır həmişə. Birdən həmin adamın adına götürürsə, o da sığortalanmalıdır. Yəni, bu olmalıdır mütləq. Sosial evlər layihəsi mənə elə gəlir ki, yəni aşağı təbəqə sakinləri üçün çox yaxşı bir şeydir. Yəni, orta aylıq əmək haqqısı heç olmasa bir 400-500 olan bir sakin. Ayda 150 manata olsa ev ala bilər öz üçün. İlliyi də haradasa bir 10 ilə, 15 ilə ödəmək olar da bu evi. Məsələn, minimum deyək 2 otaqlı ev, 1 nəfər, 2 nəfər üçün kifayət eləyir. 10 il, 15 il ərzində ödəsə 150 manatdan, təbii ki, bunun ilkin şərtləri də ipotekadan fərqli olaraq biraz az olar yəqin ki. Biz elə düşünürük, elə ümid eləyirik, yəqin ki, belə olar. İpotekanın hazırda ilkin şərtləri çox bahadır, ona görə də ipoteka ilə demək olar ki, kasıb insan, yəni heç və yaxud gənclər deyə ən çox yararlanmalıdır, gənclər yararlana bilmir. Sosial evlərin verilməsi çox gözəl fikirdir. Bir çox insanlar var ki, o xüsusən imkanı zəif olanlar 100 manat, 150 manat arası kiraya qalırlar məsələn. Elə o pulu verib bu evə sahib olmaq daha da yaxşıdır. Həqiqətən bu gözəl fikirdir. Məndən olsa nə qədər krediti tez ödəsən, biri o qədər də rahat nəfəs alır. 5 il, 5 illik, 10 illik. Bu xəbər doğrudan da sevindici bir xəbərdir. İstərdim ki, faizləri aşağı olsa daha yaxşı olardı. Aylıq 200-250 manat arasında olsa daha yaxşı olardı. İlli də 15 illik belə 20 il arasında olsa daha münasib olardı. 2 otaq bir 15 il, 20 il ərzində olar. 2 otaq versin, yaxşıdır. Mənə səhvdir 2 otaq. Ayda bir 100 manatdan olsa, özdə ehtiyacı olanlar çoxdur. Deyirəm, bəs yaxşı olar.
Uzun müddətli olsa daha yaxşı olar. Bir də aşağı qiymətlərə hər halda çox əla olar, yaxşı olar. Çox gözəl təşəbbüs. Hazırda informasiya əldə etməyin ən asan üslu internetdə axtarışdır. Qlobal şəbəkədə istənilən mövzuda və müxtəlif dillərdə məlumatlar var. Bəs görəsən, lazım olan informasiyanı Azərbaycan dilində tapmaq mümkündür? Bölgə sakinlərinin fikirlərini öyrəndik. Rus və ingilis dilində çoxu. Ancaq rus dil, ingilis. Azərbaycan tarixlə öyrənmişəm, məsəl üçün, bir adi bir marcev ot demişəm. Onu ancaq rus dilində mən tapdım, bir də ki, ingilis dilində. Çox da həm tərcümə eləyəndə Azərbaycan dilində ələ, latin qrafikasında əli bir hərflər var ki, heç kür gəlmədi. Nə qədər axtardım, nə elədim, ancaq rus dilində ingilis dilində tapdım. Rus, ingilis dilində. Çünki onu mən biləm ki, Azərbaycan dilində mənim özümə elan olunan bir şey, özüm axtaramışım, daha bilmədim. Yetərin qədər var məlumatlar, ancaq tərcümə eləməli də çox şeylər var ki, tapmaq olmur məlumatları. Belə var məlumatlar, tapmaq mümkündür yəni. Mənə lazım olan məlumatda Azərbaycan dilində vurmuşam, çıxıb, çox var. Əsasən bir də internetdə özdə Azərbaycan dilindən çox türk dilində yazırıq biz Quranda, türk dilində çıxır da. Məsəl üçün, bizə lazım olan şeyləri türkcə yazırıq, türkcə çıxır belə. Rus dilində çox. Azərbaycan dilinin yayılması, gənclər daha gözəl bilməsi üçün yaxşı da Azərbaycan dilində yayılması internetdə Azərbaycan dilində. Tapa bilirəm. İnternet vasitəsilə hər şey əldə etmək mümkündür. Hətta məktəbdə dərslikləri belə onunla işləyirəm. Ona çox kömək edir. Çox çətinlik törədir. Ümumiyyətlə məlumatlar demək olar ki, yoxdur. Ya rusca, ya ingiliscə. Mən tərcüməçi işləyirəm də. Mən ixtisasımla bağlı bəzi şeylər olur ki, mən onu axtarıram, araşdırmalar edirəm. Amma sözləri yazanda heç vaxt Azərbaycanla tapa bilmirəm. Ümumiyyətlə Azərbaycanla qarşılığını da tapa bilmirəm. Amma belə məqalələr olur, tarixi qeydlər olur, hansı bir iqtisadi kitablar olur. Wikipediya misal üçün girirsən, nəyisə ingiliscə tapırsan, sonra dil kimi Azərbaycana qoysan, boş bir səhifə gəlir. Birbaşa girəndə artıq ingiliscə axtarmağa başlayıram. Ümumiyyətlə, Azərbaycanca yazmıram, çünki bilirəm ki, tapa bilməyəcəm. Məsələn, ingilis dilindən qaydası feilləri. Azərbaycan dilində yazmışam, məlumat Azərbaycanca gəlir. Yəni, mənə lazım olan, yəni tapmışam, mənə lazım olan materialı tapmışam. Məncə, axtarış səhətlərində məlumatlar nisbətən azdır, çünki biz tələbə olduğumuz üçün hər gün yeni nəsə öyrənməyə cəhd edirik və əsasən bu öyrənməyə çalışdığımız şeylər ingilis dilində, fransız dilində və digər dillərdə olur. Bunların nisbətən geniş yayılmasını istəyirəm, yaxşı məlumatların olmasını istəyirəm. Nisbətən kasatdır, öz dilimizdən istifadə olunmur. Əsasən, universitetlə bağlı mühazirə mətnləri, anlayışlardır. İqtisadiyyat, özüm iqtisadiyyat oxuduğum üçün iqtisadiyyatla bağlı anlayışları axtarış verirəm və bunları nisbətən tapmaqda çətinlik çəkirəm. Bəzən tapmaq olur, amma bəzən də olmur. Daha çox tələbəyə mövzular lazım olur, mətnlər, onların tərcüməsi lazım olur. Amma Azərbaycan dilində mətnlər çox az gəlir, bəzi mövzular az olur, daha çox türk dilində olur. Ondan sonra tərcümə edirik Azərbaycan dilinə, ondan sonra axtardığım nəticəni tapa bilirəm. Amma Azərbaycan dilində çox da mövzular daha çox olmur. Çətinlik, daha çox çətinlik çəkirəm, daha çox tərcüməyə verirəm, ya ingilis dilində, ya rus dilində, ya türk dilində, daha çox tərcüməyə çevirəndən sonra Azərbaycan dilində axtardığım mövzunun nəticəsini tapa bilirəm. Azərbaycan dilində biraz çətindir, yəni hər istədiyini tapmaq mümkün deyil. O yüzden başqa dillərə, rus, türk, ingilis, belə müraciət edirəm şəxsən mən. Aha, onların daha rahat tapılır, yəni istədiyin hər bir şey. Mən saytlarda, ürəyim istədiyi saytlarda, məsəl üçün, girib öz Azərbaycan dilində tam bir məlumat ala bilmirəm və məcbur oluram ki, onu xarici dillərə, rus dili, ingilis dilinə çevirib, oradan daha istədiyim məlumatı ala bilim. Çox vaxt ingilis dilinə müraciət edirik. İngilis dilində daha çox məlumat ala bilirik. İngilis dilində çoxdur. Sorğuya görə, sakinlərin əksəriyyəti internetdə daha çox rus, ingilis və türk dillərində axtarış edirlər. Onlar Azərbaycan dilində ətraflı məlumat tapa bilmədiklərini deyir və bu durumun aradan qalxmasını istəyirlər. Digər mövzuya gəldikdə isə, müsahiblər sosial evlər layihəsini təqdir edir, hətta yeni şərtlər də təklif edirlər. Bu da əsasən kreditin müddəti və ödəniş məbləği ilə bağlıdır. Bugünlük bu qədər. Regionun cavabını izləyin.